Doğru mülahizələri müəyyən edin. Alqoritmin sözlə təsvirindən nisbətən sadə alqoritmlərin təsvirində istifadə oluna bilər. Bəli, bu fikir doğrudur. Alqoritmin təsvirində ən geniş tətbiq edilən üsul sözlə təsvirdir. Bu fikir doğru deyil. Ən geniş tətbiq olunan üsul qrafik üsuldur, yəni blok sxemlə təsvirdir. Xətti strukturlu alqoritmdə əməliyyatlar bilavasitə bir xətt üzrə bir-birinin ardınca yerinə yetirilir. Bəli, bu fikir doğrudur. Son şərtli dövrü alqoritmdə şərt sonda olur. Yəni əvvəlcə dövrün gövdəsi yerinə yetirilir, sonra şərt yoxlanılır. Amma burada qeyd edir ki, şərt dövr gövdəsinə kimi yoxlanılır. Bu fikir doğru deyil. Şərtin dövr gövdəsinə kimi yoxlanması ön şərtli dövrə alqoritmlərdə olur. Növbəti fikrə baxaq. Alqoritmin ən əyani təsvir forması sözlə təsvirdir. Bu fikir doğru deyil. Ən əyani qrafik üsuldur, yəni blok sxemlə təsvirdir. Mən növbəti pseudokod vahid şəkildə yazılış üçün nəzərdə tutulan işarə və qaydalar sistemindən təşkil olunur. Bəli, bu fikir doğrudur. Doğru mülahizələri müəyyən edin. Cavab 1, 3, 6.